Bəşər tarixinin ən qanlı faciələrindən olan Xocalı soyqırımından 30 il ötür. Qanlı faciənin il dönümü ilə əlaqədar ümumxalq yürüyüşü keçirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yürüyüşdə iştirak edib. 20-ci əsrdə bəşər tarixinə Xocalı soyqırımı kimi daxil olan qanlı faciənin 30-cu il dönümü ilə əlaqədar Bakıda ümumxalq yürüyüşü keçirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yürüyüşdə iştirak ediblər. Artıq 2 ildir Xocalı soyqırımına Azərbaycan xalqı hüzünlü olduğu qədər qürurla danır. Çünki Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə şanlı ordumuzun şücaəti nəticəsində ermənilər tərəfindən işğal edilən torpaqlarımız azadlığa qovuşdu. Xocalı soyqırımı qurbanlarından həmçinin digər şəhidlərimizin qisası alındı. Əllərində soyqırıma həsr olunan müxtəlif dillərdə hazırlanmış posterlər tutan yürüyüş iştirakçıları Xətay rayonunda ucaldılan Xocalı abidəsinin yerləşdiyi əraziyə gəliblər. Prezident İlham Əliyev Xocalı soyqırıma abidəsinin önünə əkil qoyub, faciə qurbanlarının xatirəsini ehtiramla yad edib. Birinci xanım Mehriban Əliyeva abidənin önünə gül dəstəsi qoyub.